Prezident İlham Əliyevin tapşırığına əsasən post-müharibə dövründə şəhidlərin ailə üzvləri, müharibə iştirakçıları, yaralanmış hərbiçilər, müharibə əlilləri, erməni terrorundan zərər çəkənlər, onların yaxınları ilə bağlı geniş sosial dəstək tədbirləri həyata keçirilir. Bu dəstək paketi artıq 20 mindən çox insanı əhatə edib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Azərbaycan qəzetinə müsahibəsində bildirib. O, qeyd edib ki, Nazirlər Kabinetinin qərarı ilə yaradılmış komissiya hərbi qulluqçuları birgə əyani müayinədən keçirir. Artıq 200-ə yaxın qazimizə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi təyinat aparılıb. Bu təyinatla əlaqədar onlara bir dəfəli sığorta ödəniş edilir. Prezidentin aylıq təqaüdləri, əlilliyə görə aylıq pensiya və ya müavinətlər də proaktiv qaydada, yəni elektron sistem üzərindən təyin olunur. 645 nəfərin haqqı ödənilən ictimai işlər, əmək haqlarının bir hissəsinin birgə maliyyələşdirilməsi proqramlarından da istifadə edilməklə məşğulluq məsələlərinin operativ həll olunduğu bildirilib. Həmçinin reabilitasiya müəssisələrində artıq 500 qaziyə reabilitasiya və sosial-psixoloji xidmətlər göstərilib deyə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev müsahibəsində qeyd edib.